Herkəsə salam. Ey, sən salın var. Buyur, sualını de. Samir, 2 üstə gəl bir neçə eləyir? 3. bu qədər dərs oxuyursan, yenə etsə bilmirsən. 2 üstə gəl bir, 5 eləyir. Yox, 3 eləyir. 5. Yox, 3. Yox, 5. Nə olub burada? Niyə dalaşırsınız? O mənə deyir ki, 2 üstə gəl 1, 5 edir. Mən də ona görə onunla mübahisə etdim. Sən cəzalanırsan. Bu həftə sənə istirahət yoxdur. Bütün dərsləri etməmiş sinifdən çıxma. Müəllimə, axı mən düz deyirdim. 2 üstə gəl 1, 3 edir. Amma Fərid deyir ki, 5 edir. Siz isə düz cavab verdiyimə baxmayaraq məni cəzalandırdınız. Əslində isə siz axmaq Fəridi cəzalandırmalıydınız. Fərid ağılsızdır. Ona görə səhv danışa bilər. 1 üstə gəl 2, doğrudan da 3-dür. Amma sən 100% əmin olduğun bir şeyə görə mübahisə elədin. İndi de görüm, hansınız da axmaqsız. Üzr istəyirəm, müəllimə.